Ağdamdan sonuncu dəfə 1993-cü ilin, səhv eləmirəmsə, may ayında çıxmışıq. Həmin vaxt mənim 6 yaşım var idi. Yaşıma görə Ağdamı epizodik xatırlayıram, amma bir şey dəqiq yadımdadır. İşğaldan əvvəl rəhmətlik Rəfiqə xalamgilin evinə, evlərinin daha doğrusu həyətinə mərmi düşmüşdü, raket mərmisi. Söhbət məhz bu qarşıdakı, haradasa bizdən 5-10 metr aralıdakı evdən gedir. Təbii ki, əgər buna ev demək mümkündürsə, çünki erməni vandalizmi, erməni vəhşiliyi nəticəsində evdən demək olar ki, əsər əlamət qalmayıb. Burada evə gedən yolda yoxuş var idi, amma indi görürük ki, həmən yoxuş daşla, kəsəklə dolub. Mən təbii ki, özüm xatırlamıram, amma mənə deyilən məlumata görə, səhv eləmirəmsə, bu ev Azərbaycanın milli qəhrəmanı, el arasında Fred Asif kimi də tanınan Asif Məhərrəmlinin evi olub bura. Digər tərəfdə isə Sabir Məllimgilin evi olub, səhv eləmirəmsə. İndi xalamın evini ancaq təsəvvürümdə bina edə bilirəm. Qapısı, pəncərəsi, kandarı və damı. Bunlar hamısı bərpa təxəyyülümün gücü hesabına baş verdi. Dəyişən Ağdamın timsalında dünyasını dəyişən xalamın Şad Ruhlar şəhərində xürrəm olduğunu hiss etdim. Bir dəfə Ağdamda xalam uşaqları Qarqar çayına gedirdilər. Özləri ilə məni də apardılar. Çayın üzərində körpü kimi istifadə etdikləri bir boru var idi. Borunun üzərindən keçməyə qorxmuşdum. Rəhmətlik xalam oğlu Yavər məni o körpüdən keçirdi. Uşaqlar hamısı deyib gülür, çaya atılır, bir-birilərini çaya tələyib salırdılar. Qaydanda mən də artıq o qorxunu dəf eləmişdim. Hətta yadımdadır, istədim ki, onunla birlikdə çaya atılaq, amma buna imkan vermədi. Yavər daha sonra dayım oğlu Ramil ilə bir yerdə Ağdamda şəhid oldu. Yavər ilə Ramil şəhid olduqdan sonra daha böyük qorxuları məğlub etməyi öyrəndim. Çünki çaydan keçməklə canından keçmək arasındakı fədakarlıq, cəsarət fərqini anlamağa başlamışdım. Vaxt gələcək Ağdam adındakı gözəlliyə yenidən qovuşacaq. Bunun üçün səhvimizi düzgün saxlamalı, həqiqətə səcdə etməli, dostumuzu və düşmənimizi tanımalıyıq.